Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin iyulun 31-i saat 21:00 olan məlumatına əsasən Daşkəsən, Gədəbəy, Altağac, Quba, Qusar, Xaltan, Qırızda şimşək çaxıb, arabir yağış yağıb. Qırız və Ləzədə leysan xarakterli intensiv olub. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib. O qeyd edib ki, yağıntının miqdarı Ləzədə və Qırızda 42 mm təşkil edib. Qərb küləyinin sürəti Şamaxıda 16 metr saniyəyə çatıb.